yaş. Hesab edirəm ki, pensiya yaşına çatmış, 70 yaşını keçən iqtidarda təmsil olunanlar da sizin nümunənizi təkrar edəcəklər. Prezident İlham Əliyev istifa ərizəsi ilə müraciət edən Başnazirin müavini Hacıbala Abdalıbovla görüşdə belə deyib. Hacıbala Abdalıbovun həm milli lider Heydər Əliyevin hakimiyyəti dövründə, həm də daha sonra xidmətlərini yüksək qiymətləndirən Prezident İlham Əliyev dəyişikliklərə ehtiyac olduğunu bildirib. Ancaq həyat yerində durmur, yeni vəzifələr qoyulur, yeni çağırışlar qarşımızda durur. Yaşınız da artıq 75-i keçibdir və əlbəttə ki, daha gənc nəsilə yol vermək lazımdır. Ona görə sizin bu ərzə eləmənə müraciətinizi mən yüksək qiymətləndirirəm. Hesab edirəm ki, pensiya yaşına çatmış, hər halda 70 yaşını keçən iqtidarda təmsil olunanlar da yəqin ki, sizin nümunənizi təkrar eləyəcəklər. Hər halda buna mən ümid edirəm. Siz Yeni Azərbaycan Partiyasında da fəal iş görürsünüz. Hesab edirəm ki, bundan sonra da partiya tərkibində siz öz fəaliyyətinizi davam etdirməlisiniz. Sizə gələcək fəaliyyətinizdə uğurlar arzulayıram və gördüyünüz işlərə görə təşəkkürümü bildirirəm. Çox sağ olun. Dövlət başçısı istifa ərizəsi ilə müraciət edən Başnazirin digər mavini, Əli Həsənovun da fəaliyyətini yüksək qiymətləndirib. Onun hələ Sovet dövründə milli lider Heydər Əliyevin qərarı ilə yüksək vəzifələrə təyin olunduğunu qeyd edən dövlət başçısı uzun illər səmərəli fəaliyyətinə görə Əli Həsənova təşəkkür edib. Yeni başnazir təyin edilib, Nazirlər Kabineti qarşısında yeni vəzifələr qoyulub. Bir də ki, pensiya yaşınıza siz çatmısınız, 71 yaşınız var. Əlbəttə ki, gənc kadrlara yer vermək üçün hesab edirəm ki, siz yaxşı nümunə göstərirsiniz. Ümid edirəm ki, iqtidar komandasında təmsil olunan digər yoldaşlara da bu yaxşı bir örnək olacaqdır. Eyni zamanda ictimai-siyasi həyatda siz fəal rol oynayırsınız və mənim tövsiyəmlə Yeni Azərbaycan Partiyası sizi sədrin müavini vəzifəsinə layiq görürdür. Bu, həm mənim tərəfimdən, eyni zamanda partiya üzvləri tərəfindən sizin fəaliyyətinizə verilən yüksək qiymətdir və böyük etimaddır. Siz komandanın etibarlı üzvü kimi əminəm ki, bundan sonra da fəaliyyət göstərəcəksiniz. Hesab edirəm ki, partiya işində fəallığa daha böyük ehtiyac var. Prezident qeyd edib ki, Yeni Azərbaycan Partiyasının fəaliyyətinin təkmilləşdirilməsi istiqamətində əlavə addımlar barədə tapşırıqlar verib. Xatırladaq ki, dövlət başçısı Hacıbala Abdalıbov və Əli Həsənovun başnazirin müavinlər vəzifəsindən azad edilmələri haqqında sərəncam imzalayıb.